Heydər Əlizoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə daxil olub. Lakin 2-ci Dünya Müharibəsinin başlanması onun təhsilini başa çatdırmağa imkan verməyib. 1944-cü ilin may ayında dövlət təhlükəsizlik orqanlarında işə göndərilib. Heydər Əliyev 2003-cü il 12 dekabr Klivlenddə vəfat etmişdir. Gəlişinlə qurtulubdur bu vətən, sən olduğun bu xalqa ümid və güvən, sən olduğun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsan sən nişanələri, özündən sonraki abidələri, bizlər tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər.